Bu 55 sayfalı şikayet arızamızdı. Daire Seçki Komissiyasına aktlarla ve diğer senedlerle birlikte seçki pozuntuları hakkında. Bu da onun dahilinde olan, onun terkib hissesi olan 19 video faili özünde taşıyan elektron yaddaş kurusu, bildiğiniz flashcard. Biz indi Bakı'da saat 4'e kalıp, biz bunları hamısını koyuruq bak, bu konverte ve gönderir 22 sayılı Nesimi Yasamal seçki dairesine ki, həmin dairənin məntəqələri üzrə 20-dən çox məntəqə, 27 dəsən məntəqəsi üzrə nəticələr ləğv olunsun və nəticə itibarilə əgər məntəqələrin 40% ləğv olunarsa, Asim Mollazadənin saxta yolla seçilməsinin də qarşısını alacaq. Hal-hazırda hüquqi mərhələdəyik.